Tural bəy, Azərbaycan ordusu Dağlıq Qarabağ və işğal edilmiş digər ərazilərdə artıq antiterror əməliyyatlarına başladı belə desək və Rusiyanın Xarici İşlər Naziri də tərəfləri danışıqları bərpa etməyə çağırıb. Azərbaycan tərəfi nə etməlidir? Əvvəla qeyd edeyim ki, bu Azərbaycan öz ərazilərində uzun illərdir işğalçıların, belə deyək, terrorçuların işğalı altında qalan bir torpaqlarında təmizləmə əməliyyatı aparır. Heç bir üçüncü, ikinci, üçüncü dövlətlərin sərhədlərini pozmuyub və kimsə, heç bir dövlət, kənardan heç bir beynəlxalq təşkilatı, heç bir beynəlxalq qurum, heç bir üçüncü dövlət bizə bu yöndə göstəriş verə bilməz. Çünki biz öz ərazilərimizi, yəni beynəlxalq aləm tərəfindən, BMT tərəfindən tanınmış sərhədlərimizin daxilində hərbi əməliyyatlar aparıq, terror əməliyyatı aparıq və artıq 30 ildən artıqdır işğalda qalan ərazilərimizi azad eləmək uğrunda belə deyək, döyüşlər keçirdirik. Və Rusiyaya və yaxud da Fransası olsun və yaxud da ATƏT-in Minsk qrupunun həmsədir ölkələri olsun, bu sahədə bizə göstəriş verə bilməzlər. Təbii ki, tövsiyə xarakterli çıxışlar eləyə bilərlər, amma o tövsiyələr, o çıxışlara diqqət edib etməmək də bizim seçimimizdir. Mən, məsəl üçün, sual verərəm cənab Lavrova ki, əgər onun, tutalım, hansısa Rusiyanın federasiyası işğal altında qalsaydı, onlar o federasiyanın azadlığı üçün müharibəyə mi başlayardılar, yoxsa danışıqlara mı oturardılar? Onda niyə Çeçenistanla danışıqlara oturmadılar və digər Kırım'ı getdilər, ilhaq elədilər, digər Ukrayna ilə filanla danışıqlar aparmadılar. Eynən də Fransası, eynən də digər beynəlxalq qurumlar. Bu, Azərbaycanın müstəsna hüququdur, özünün hüququdur, Azərbaycan xalqının hüququdur. Bu, bizim haqqımızdır və biz öz torpaqlarımızı kimsə ilə məsləhətləşmədən azad eləmək hüququna malik. İndiki halda, indiki zamanda Azərbaycan müxalifəti nə etməlidir bəs? Azərbaycan müxalifəti tək indiki halda, belə deyək, tək Azərbaycan müxalifəti deyil, Azərbaycan xalqı, Azərbaycan iqtidarı, mediası, ictimaiyyəti hamı bir yumruq olmalıdır və Qarabağın azadlığı istiqamətində bir mərkəzə zərbə vurmalıdır. Yəni, daxili çəkişmələr bir kənara qoyulmalıdır, korporativ maraqlar bir kənara qoyulmalıdır, partiya maraqları bir kənara qoyulmalıdır, iqtisadi maraqlar bir kənara qoyulmalıdır və hər şey vətən üçün, hər şey Qarabağ üçün, hər şey Azərbaycan üçün olmalıdır. Eyni ilə də bu çağırış təbii ki, iqtidara da aiddir ki, iqtidar nümayəndələri də hazırki məqamda siyasi fikir ayrılıqlarını bir kənara qoyaraq millətin, xalqın və müxalifətin həmrəyliyinə nail olmalıdır. Yəni, iqtidar, müxalifət və xalq həmrəy olmalıdır ki, biz düşmənlərimizin qarşısında vahid cəhbə kimi çıxış eləyə bilək. Yəni, ancaq ön cəhbəmiz olsun, arxa cəhbədə əlavə cəhbələr açılmasın. Sizin fikrinizcə bu proses yaxın zamanda dayanacaq mı, yoxsa Azərbaycan ordusu Dağlıq Qarabağ və işğal edilmiş digər əraziləri terrorçulardan təmizləyəcək? Bilirsiniz, mən istəməzdim dayansın, çünki daha başlamışkən bütün işğalda qalan torpaqlarımızın bir dəfəlik azad olunması arzusundayım. Amma yenə qeyd edirəm, bu məsələdə hərbiçilərimizin belə deyək, qərarları daha önəmlidir. Çünki burada hərbi məsələlər var, taktiki məsələlər var. Amma arzumuz odur ki, sona qədər bu müharibə dayanmasın. Yəni, başlamışkən bütün işğal olunmuş son kəndimizə qədər azad olunsun. Nəinki son kəndimiz, hətta terrorçu Ermənistan ölkəsindən, dövlətindən Azərbaycan arasında bir təhlükəsiz zona elan olsun. Yəni, Ermənistanın hazırki sərhədləri daxilinə keçilsin. Bir 5 kilometr, 10 kilometr Azərbaycan və Ermənistan sərhədləri arasında təhlükəsiz neytral zona elan olsun. Çünki biz dəfələrlə Ermənistanın bizim dövlət sərhədlərini pozduğuna və insanlarımızı qətl etdiyinə, mülkü insanlarımızı belə deyək, qətl etdiyini şahid olmuş. Ona görə bizim təbii haqqımızdır ki, dövlətimizin təhlükəsini təmin eləmək üçün həmin dediyim o təhlükəsiz zonanı Ermənistan ərazisində təmin edək. Yəni, mənim təbii ki, istəyim budur, amma indi hərbiçilərimizin qərarı önəmlidir və bu dəqiqə hər bir kəs, hər bir şəxs, hər bir siyasətçi ordumuzun yanındadır, ordumuzun qərarlarına tabedir və hər şey ordu üçündür, hər şey Azərbaycan üçündür, hər şey Qarabağ üçündür. İndiki zamanda AK Partiyalı mövqeyi necədir və bu məsələdə hakimiyyətlə bir irəliləmə
İstəyirsiniz, yəni. Bilirsiniz, biz mövqeyimizi Qarabağla bağlı artıq ilk belə deyək də, AK Parti elan olunan gündən elan eləmişdik ki, Qarabağ məsələsində, ümumilli məsələlərdə və əsasən Qarabağ məsələsində biz iqtidar müxalifət savaşı aparmırıq, şəxsi maraqlarımızı kənara qoyuruq, partiya maraqlarını kənara qoyuruq və hər şey Qarabağ naminə belə deyək, ideyası ətrafında birləşirik. Elə bu günün özündə də biz hakimiyyətin bir iqtidarın təşəbbüsündən birgə bəyanat layihəsi hazırlandı və biz AK Parti olaraq o bəyanata imza attıq. Burada bütün Azərbaycanın siyasi qüvvələrinin vahid bəyanatı qismində bu nəzərdə tutulub və biz mövqeyimizi bildirmişik və Qarabağ müharibəsi sona çatana qədər AK Parti olaraq biz bütün resurslarımızla, bütün imkanlarımızla ordumuzun, dövlətimizin, millətimizin yanındayıq. Lazım olarsa siyasi figur kimi oradayıq, lazım olarsa ictimai xadim kimi oradayıq, lazım olarsa da sıravi əskər kimi səngərdə olmağa, ölməyə və öldürməyə hazırıq. Yəni bu məsələdə biz artıq belə deyək də, indiki məqamda bütün siyasi fəaliyyətimizi dondurmuş bir vəziyyətdəyik və hər şey Qarabağ naminə belə deyək də, xəttini tutmuşuq. Yəni bu baxımdan AK Partiya və yaxud da digər partiya anlayışı yoxdur. Bu baxımdan hazırda Azərbaycan var, Qarabağ var, ordu var. Yəni üçüncü, dördüncü məfhumlara ehtiyacı yoxdur. Bilirsiniz, bu məsələdə necə ki uğurların böyük əksəriyyəti Azərbaycan iqtidarının ayağına yazılacaq, çünki hazırda məsuliyyət onun üzərindədir. Yəni onlar hakimiyyətdədir. Elə də İraq-İraq mümkün hansısa uğursuzluqlar da onların ayağına yazılacaq. Odur ki, mən düşünürəm ki, bu məsələdə Azərbaycan iqtidarı iki qat həssas olmalıdır, iki qat diqqətli olmalıdır ki, müxalifətinlə, xalqınla həmrəy olsun, birgi olsun, birlik olsun və məqamdan istifadə edərək siyasi rəqiblərini belə deyək, aşağılamağa, küçümsəməyə və yaxud da siyasi üstünlük əldə eləməyə çalışmasın. Tam əksinə, bir dövlətin, dövlət babalığı eləsin, xalqının müxalifətini qucaqlaya bilsin. Ta ki, o vaxta qədər ki, Qarabağ və işğal olmuş digər ərazilərimiz erməni terrorçularından azad olsun.